Günəş enerjisi ən təmiz və zəngin enerji mənbəyidir. Lakin enerjinin bu növünün əlverişlilik və səmərlilik baxımından yaratdığı problemlər də var. Bu sistemin əsasən inkişaf etməkdə olan ölkələrdə tətbiq edilməsi ilə bağlıdır. Hong Kong elektronika yarmarkasında nümayiş etdirilən məhsulların böyük hissəsi dünyanın 1,6 milyard sakini tərəfindən istifadə edilə bilmir. Bu, dünya əhalisinin elektrik enerjisindən istifadə edə bilmədiyi 1/4 hissəsidir. Elektrikləşdirmə səviyyəsinə görə ən aşağı yerlərdə olan Günəşli Afrika və Cənubi Asiya ölkələrində ucuz və daha səmərəli günəş enerjisinə tələbat var. Gunak Zhou, günəş panel şirkətinin rəhbəri Zhong Hia Chun innovasiyanın baş verdiyini deyir. Məhsullarımızın rəqabətə davamlılığını yaxşılaşdırmaq məqsədi ilə biz batareyaların gücləndirilməsi üzərində işləyirik. Biz enerji itkisinin qarşısını almaq üçün kontur lövhələrdən istifadə edirik. Bundan sonra biz günəş lövhələrinin səmərəliyini artırmaq üzərində işləyirik. Bu mümkündür, ona görə ki, biz lövhələrin istehsalında yeni, xüsusi materiallardan və texnologiyalardan istifadə edirik. Günəş enerjisində problemlərdən biri də əlbəttə ki, günəş saçmadığı təqdirdə nə etməli olmalıdır? Bu problemi aradan qaldırmaq üçün növbəti növ innovasiya həll yolu mövcuddur. Küçə işıqlarına enerji vermək üçün nəinki günəş enerjisi, hətta külək enerjisi də toplaya bilən hibrid sistemi. Bu sistem artıq Çində və Almaniyada istifadə edilir. Şimali Amerika və Avropada məhdud qurğularda daha yüksək enerji əldə etmək üçün bahalı kristal silikon texnologiyasından istifadə edilir. Topray Solar şirkətinin nümayəndəsi Frank Lin deyir ki, inkişaf etməkdə olan ölkələrdə ucuz nazik plastiklərdən istifadə edilən texnologiyaya daha çox üstünlük verilir. Bu o deməkdir ki, bu ölkələr eyni enerjini daha ucuz qiymətə ala biləcək. Əlbəttə, bunun mənfi tərəfi böyük həcmlə bağlıdır. Amma Afrika ölkələri kimi inkişaf etməkdə olan ölkələr üçün həcm problem deyil. Ona görə ki, bu ölkələrdə geniş ərazilər mövcuddur və bu texnologiyanın quraşdırılması daha az vəsaitə başa gəlir. Günəş enerji sahəsində qlobal inkişaf hər il yeni səviyyəyə qalxır. Keçən il günəş lövhələrinin quraşdırılmasının həcmi rekord səviyyəyə çataraq 18 gigabayt təşkil edib. Avropa günəş enerjisinin əsas istehlakçısı olmağa davam edir. İnkişaf etməkdə olan ölkələrdə günəş lövhələrinin həcminin hələ də cəmi 1% təşkil etdiyi təxmin edilir. Vaşinqtondan Bəxtiyar Zamanov, Amerikanın səsi.